Aprelin 26-sında Bakı Şəhər Baş Polis İdarəsinin və Bakı Şəhər Prokurorluğunun 4 əməkdaşı Müsavat Partiyasının gəlib və İctimai Palatanın bu barədə Obyektiv TV-yə İctimai Palatanın üzvü Gülağa Aslanlı bildirib. Onun sözlərinə görə qərargaha gələn hüquq mühafizə orqanı əməkdaşlarının yalnız bir nəfər Bakı Şəhər Prokurorluğunun əməkdaşı Cavid Abbasov özünü təqdim edib. Aslanlı'nın sözlerine göre polis ve prokurorluğun nümayəndələri həmçinin Müsavat Partiyasının rəhbərliyi ile görüşmek istediklerini deyiblər ve onlar bir neçə saat Müsavat Başkanı səkəndirilir. Belə ki, axtarış başlanan zaman partiyasının mutlaqında İctimai Palatanın Koordinasiya Şurasının izlası keçirilmiş. Axtarış aparılmanı Baş Prokurorluğun mətbuat katibi o Müsavat Partiyasının qərargahında aparılan axtarış tədbirləri aprelin 2-sində İctimai Palatanın keçirdiyi razılaşdırılmamış aksiya ilə əlaqədar başlanmış cinayət işi üzrə məhkəmənin müvafiq qərarı əsasında həyata keçirildiyini deyib.